Salam əziz vətənlər, dəyərli dostlar, hörmətli Azər Film Ailəsinin üzvləri və hörmətli bizim TikTok tamaşaçılarımız, qardaş və bacılarımız, həmyerlilər, xoş gördük sizi. 146.000 olduq, təbrik edirəm. 146.034 kişi ilə yorumumuza davam edirik. Dostlar, xaş edirəm, bugün İbnidən başlayarak qələm kağız götürün. Bizim bu abunə məsələsində diqqət edin, yazın özünüzdə ki, mən də yazıram. Veriş başlayanda 146.034 kişi, 146.034. Görəyə də bu gün ərzində bizim abunəçilərin sayı nə qədər artacaq? Çox maraqlı bir hadisə baş verəcək, dostlar, izləyin, zəhmət olmasa. Bizim son belə proqramlarda Azərbaycan polisinin qanunsuz hərəkətləri ilə bağlı yaydığımız məlumatlardan tamaşaçılarımız, əhali çox qeyzə gəlib, əsəbləşiblər. Hər kəs öz başına gələn müsibətdən danışır, dostlar. Mən onları sizə təqdim edəcəm. Dünən bizim müsabahçı qardaşımızın da eləməliyimin hərəkətləri ilə bağlı bir çıxış yarımçıq qalmışdı, amma valide ananın oğlunun məhkəməsi ilə bağlı çox ciddi, deməli, belə deyək də, hadisələr baş verir. Nə mənada ciddi hadisələr baş verir? Hakimlər özlərini elə bir həyaslığa qoyublar ki, mütləq bu barədə danışmaq lazımdır. Çünki, bilirsiniz, həyasızlığın da bir şeyi var, özün ədəbi var. Hər şeyin özün ədəbi var, həyasızlığın da tərbiyəsi deyində. Amma Azərbaycan məhkəmələri həyasızlığın bütün ədəb həddlərini aşıblar. Valide xanım, xoş gördük sizi. Salam Qurban bəy, axşamınız xeyir. Hər kəsə burdan salamlayıram. Kimliyinə, milliyyətinə, vəzifəsinə asılı olmayaraq, haqqın yanında olan hər kəsə burdan salamlayıram. Axşamınız xeyir olsun deyirəm. Nə yaxşı ki varsınız. Bəli, Qurban bəy, sabahları yenə də bizim məhkəmə olasıydı. Bilirsiniz ki, fevral ayının 24-cü il, fevral ayının 2-ci aydan, yəni 22-ci aydan, hələ qabaq sorğuya görə bir il sürünməyimi demirəm. Bu inzibati məhkəmədə həmin bu Emin Axundovun hakimliyi barəsində. Siz bilirsiniz axı, sorğunu axırda ki, bu Emin Axundov bana üzünü, surətini çıxardı vermişdi və bana demişdi ki, sənə nə lazımdır, sənə bu sorğu, bu cavab lazım deyil. Mən de demişdim, mən savadsızlığı istifadə edeyim. O, onun üzünü çıxardıqmağa vermişdi. Yəni, peçatsız, əsliyyət cüzdə heç nə yazmadan, qərar vermədən bana yazdırmışdı ki, məhkəmə dayandırılsın, sən neynirsən məhkəməni davam elətdirmək. Yəni, bu sorğunun cavabı sahib bəs eləyir. Mən də hər demişdim, yəni savadsızlığından istifadə etmişdi. Mən də elə həmin günü səhəri axtardım, aradım, getdim o 703-ü komandirini tapdım. Dedim, bala, bunu sən vermişsən. Məhkəmə bu mənə peçatsız verib. Yaz ki, əsliyyə düzdür, bir peçat vura bilərsən. Dedi, ana, mən yazmışam. Yazdı, əsliyyə düzdür, bir peçatım vurdu, verdi. Bu, onlardan ötürü, belə deyək, gözlənilməz oldu. Ki, mən gedik komandiri taparam, axtararam. Nəysə, Qurban bəy, dəfələrlə buradan efirdən göstərmişəm ki, əvvəlcə dedilər ki, döyüş təminatı tapşırığı olsa, bircə dərə təminat sözü olası olsa, uşağa şəhidlik vermək mümkündür. Deməli, o sorğuda döyüş təminat tapşırığı yerinə yetirilir, cavabını aldıq. Burada əftə onu təkrarləmək istəyirəm, amma neçə yerdə o sorğuda 8 sorğu qoymuşdunuz, Allah köməyiniz olsun sizə. Axırda orada bir 8-ci bir bəd qoymuşdular ki, ölüm səbəbi məlum deyil, bu məlumdur, nə cür ölüm səbəbi məlum deyil. Bunu da siz gördünüz ki, hərbi prokurorluqdan axırı ki, keçirdən və efirdən göstərdim və oxudum ki, yazır ki, qanunsuz öz su maşın üstünə götürülüb aparılıb, oğlanıb aparıb, qanunsuz sorğu sual olunub, aldığı zədələrdən hələk olmuşdur. Deməli, bu qanunsuz erməni apardı, ya içimizdəki ermənilər apardı, bu erməni Rusiya istəyən bu faşistlər apardı, öldü və ya da ki, elə düşmən erməni apardı, öldüdür. Bu uşaq döyüş təminat tapışlığı yerinə yetirərsən gedib ölüb. Yəni, bunu da verdilər. Mən bunu keçirdə və efirdən göstərdim, axı Qurban bəy buradan. İndi baxın, görün, bunlar axtardılar, aradılar, bunlara qarşı bu şəhidliyi verməsinlər deyə mən bugün elektron poçtdan görün nəyə götürmüşəm. Deməli, siz bilirsiniz axı, Qurban bəy, mən getdim quru qoşun, heç kəsə demədən, quru qoşunlarının komandanlığının qəbuluna yazıldım.
o qəbulda da həmin əlimdəki sənədləri də orada, onun müavinləri, oradakı uşaq vardı, onları da göstərdim, sənədləri də göstərdim. İndi ondan əvvəl mi, sonra göndərib deyə bilmərəm. Həmin birinci korpus yenə bəzədə yerləşdirilir. Deməli, təzədəndən 201 nömrəli, mən bunu elə olduğu kimi sizə oxuyacağım, çünki azdır. Görün, onlar şəhidliyi verilməsin deyə nəyə əl atıb, indi nəyə əl atıblar. Bəyərdən üç cür mövzu qoydular qarşıma ki, təminat yoxdur, təminat, döyüş təminat tapışığı yerinə yetirilir, soruya cavabı aldıq. Sonra dedilər ki, ölüm səbəbi bilinmir. Baxın, ölüm səbəbi də 2 cür buradan peçələ, 3 cür peçatı ilə göstərdim sizə ki, ölüm səbəbi xidməti vəzifəsinin icrası ilə bağlıdır. İndi bunlar şəhidlik verməsinlər deyə, baxın, görün nəyə əl atıblar. Deməli, Gəncə İnzibati Məhkəməsinin sərəncamına cavab haqqında 201 nömrəli hərbi hissənin hüquq şöbəsi rəisinin 23.08.24-cü il tarixli 95.9 məktubuna İddiaçı Mötəzədə Yazı Məhmədovada Gəncəli qızın müdafiə nazirliyinə qarşı şəhər statusu verilməsi tələbi barədə Mötəzə sonu 051 nömrəli bir hərbi hissədə tərəfimizdən baxılmışdır. İndi verdiyi cavaba baxın. Məlumat üçün bildirəm ki, 700 nömrəli bir hərbi hissənin ikinci taburun maddi texniki təminat tağımının avtomobil manqasının sürücüsü vəzifəsində xidmət etmiş məhrum Quliyev Elçin mətləb oğlu döyüş şəraitində döyüş tapşırığını və ya döyüş təminatı ilə bağlı tapşırıqları yerinə yetirilməsi üzrə xidməti vəzifəsinin icrası zamanı həlak olmamışdır. Baxın, görün, Qurban bəy və yaxud da ki, çoxları bilirəm ki, bizdən burdan məlumat alırlar, məlumatı veririk. İndi mən... Vəli xanım, özür istəyirəm, onu kim veribdi o arayışı? Bəli, Qurban bəy, yaxşı çəkdim, attım bura elə onu. Bunu 051 nömrəli hərbi hissə komandirinin birinci müavini, qərargah rəisinin vəzifəsini icra edən polkovnik İdris Məhərrəmov. Nə vaxt verib onu? İdris Məhərrəmov, burada bir dəqiqə onun... Tarixən cəmiyyətimizə baxın. Elə çəkmişəm ki, bir saat göstərəcəm Qurban bəy. Mən burada... Yəni 8-ci keçən ay verirdi, amma qoy ayın tarixini dəqiq deyim, asasını dəqiq deyim. Yəni 2024-cü ilə verib də? 5-i sentyabr 24-cü il. 5-i sentyabr 24-cü il. Yazıbdı ki, bu ayın 5-ində. Yazıbdı ki, Elçin Quliyev. Bəli, yazıb ki, Elçin, bax, yenə də oxuyuram. Məlumat üçün bildirəm ki, 700 nömrəli hərbi hissənin ikinci taburunun maddi texniki təminat tağımının avtomobil manqasının sürücüsü vəzifəsində xidmət etmiş məhrum Quliyev Elçin mətləb oğlu döyüş şəraitində döyüş tapşırığının və ya döyüş təminatı ilə bağlı tapşırıqların yerinə yetirilməsi üzrə xidməti vəzifəsinin icrası zamanı həlak olmamışdır. Deməli, 2017-2018-ci ildə sizə verilən arayışlar var, əzizən vətənlər. Mən şəxsən soruğunu yazmışam, Müdafiə Nazirliyinin özünün, Müdafiə Nazirliyinin özünün verdiyi arayış var. Xahiş edirəm, Vahidə xanım, arayışlarını oxuyun. Harada hələ soruları da yazılır burada. 2017-də Teymur Məmmədov yazmışdı ki, xidməti vəzifəsinin icrası ilə bağlı deyil, həlak olmasın, qısa deyirəm. Amma baxın, 7-si may 2018-ci ildə, baxın, ora göstərirəm. 7-si may 2018-ci il. Baxın, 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 bax, o peçatda baxın, mən özüm baxıram. Görünür oradan Qurban bəy. Bəli, bəli, görsənir, görsənir. Hə, bax, burada yazıb ki, ölüm hərbi xidməti vəzifəsinin icrası ilə bağlıdır. Və yaxud da ikincisi, yenə eyni vaxtda, 7-si may 2018-ci ildə, burada 1-2 komandirin adı dəyişikliyini göstərirəm. Yenə də baxın, baxın Qurban bəy, tarixinə baxın, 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 orada baxsın, hər kəs baxsın, 7-si may 2018-ci ildə. Bu da peçatı. Bu da bircə dənə orada bir nəfər dəyişiklik var, bu ikisi də eyni tarixdə gəlibdir. Baxın, burada nə yazır, göstərirəm. Yaxından göstərir, bax, xidməti vəzifəsinin icrası ilə bağlı, bax, görünür oradan Qurban bəy, görünürmü? Görsənir, görsənir, görsənir. Hə, xidməti vəzifəsinin icrası ilə bağlı. Hələ bir dənə də bunun içində bir ayrısı var, Qurban bəy, 5-i, 15-i, 8-ci ay, 2018-ci il. Baxın, 15-i, 8-ci ay, 2018-ci il, bunun surətidir deyilə, hər saat bunu göstərmirəm. Burada da yazıb ki,
Ölüm səbəbi xidməti, ölüm hərbi xidməti vəzifə icrası ilə bağlıdır. Və yaxud burdan sual verirəm. 11 min manat şəhidə verdiyiniz pulu vermişsiniz sığortasını. 3 min dəfn pulu verilibdir. Paltar pulu verilibdir. Bəraəti verilibdir. Və xidməti vəzifə döyüş təminatı tapşırığı yerinə getirir. Siz içəridə qatilləri qoruyurlar deyinə, Qurban bəy, bunlar qatilləri qoruyur deyinə, bütün fırıldaqları əl attılar. İndi də axırıncı deməli, bu hərbi prokurorluğun mən keçən dəfə oxudum burada. Hərbi prokurorluğun o verdiyi Emin Axundova. Bu satayım. Hə, bu, baxın Qurban bəy, bunu mən buradan götürmüşəm elektron poçtdan. Günləri mən buna diqqətlə yaxınlaşdırıb oxuya bilirlərsə oxusunlar, mən yenə az qısa da oxuya bilərəm. Keçən dəfə oxudum. Deməli, sorğunun 8-ci bəndində onu Qasım Məmmədov da dedi ki, orada 8-ci bənddə bir şey var, ona görə verə bilməzlər şəhidliyi. Həmin 8-ci bənddə qoyduğumuzun da cavabını bu hərbi prokurorluqdan Bəhruz Əhmədov adlı bir nəfər Azərbaycan Respublikası Hərbi Prokurorluğunun İstintaq İdarəsinin rəisi Ədliyyə Polkovniki Bəhruz Əhmədov yazıb. Baxın, görün nə yazıb, babam, tarixinə də baxın. Siz bu tarixini də görsədim, bircə dəqiqə. Tarixi burada. Yox, mən bunu elektron poçta 28-ci 24-cü il var. 26-sı, bax, baxın, bunu da göstərim qurban. Baxın, 26-sı, 8-ci, 24-cü. Bax, tarixi, o aşağıda burada var, tarixi. Görsən, baxın. Hə, indi baxın, görün, bax, burada indi hər prokurorluq, o Qasım Məmmədovun dediyi, bizə də düz göstərə bilərmi? İndi oxuyaram, qısadır. Sizin ikisi 8-ci 24-cü il tarixli iki bir Möhtəziyyət 114 falan falan saylı məktubunuzla bağlı bildirirəm ki, Müdafiə Nazirliyinin 1-ci Ordu Korpusunun bir sıra hərbi qulluqçularının işgəncə verməklə qanunsuz sorğu sual prosesinə məruz qalmaları faktlarına dair Respublika Hərbi Prokurorluğunda ibtidai istintaqa aparılmış cinayət işi ilə Quliyev Elçin Mətləb oğlunun həmin işgəncələr nəticəsində aldığı xəsarətlərdən ölməsi müəyyən edilərək anası Əhmədov valide Gəncəli qızı zərərçəkmiş şəxsin hüquq varisi qismində tanınmışdır. Burada açıq yazır ki, sən xidməti vəzifəsinə götürüb getdinsən, erməni köpəyi olur. Xalq düşmənləri, balamı öldürmüşsünüz, balanız ölsün. Daha siz artıq nə istəyirdiniz? İndi Qurban bəy, o qeyri-müəyyən bir cümlə yazıb göndərməklə Emin Axundov döyüş tapşırığı yerinə yetirəndə, döyüş təminatı yerinə yetirilməsi, ölməsi barədə bizə məlumat verir. Bu da götürüb güya 7-ci bəyə oxuduğum ki, yazır ki, nə döyüş tapşırığı, nə də döyüş təminatı yerinə yetirəndə ölmüşdür. İndi gözünüzün işığına soxun bunu, baxın görün niyə ölübdür, niyə öldürmüşsünüz ermənilər. Bütün dünya durduqca, neçə min illər yaşadıqca, bütün gələn Azərbaycan xalqının qeyrətli oğulları sizin cəndəyinizə lənət oxuyacaq. Çünki siz döyüşən oğlanları, əyilməz oğlanları apardınız, döydünüz, öldürdünüz. Əlin, əyin, gözün bağlayaraq döydünüz, öldürdünüz. Yoxsa elə düşünürdünüz, mən də 10 minə satacağım balamı. Bir dırnağını milyonlara satmayacağım. Demişəm 18-ci ildə, bugün də deyirəm. Çölə atılan bir dırnağı var, it balaları, sizi o bir dırnağını sizə satmayacağım. Öləcəm, bu yolda öləcəm. Onu biləsiniz. Oğlumun haqqını... o vaxt demişəm, hər dəfə deyirdim, Qurban bəy, yadınıza deyirdim, hər, indi eləmirəm bunu, mən düzün deyimsə. Çox vaxtı gedəndə, nə bilim, yadıma düşən acı qəbr üstə gedəndə, sadəcə bir özünün yaşadığı həyat yadıma düşəndə bir-iki damcı, amma ağlamıram indi, biləsiniz, indi sizi, qoy siz ağlayın. İndi siz ağlayın. Həmişə dizimi atırdım yerə, Qurban bəy, zıq demirdim, batıq, ya, heç bilmirdim, yəni robota dönmüşdüm, kompüter kimi, nə bilim, dəmir bir əşya kimi idim. Heç bir şey hiss eləmirdim. Bircə şey bilirdim. Sanki beynimə kompüteri yazıb qoyulur, bunu da küp ancaq bunu idarə edərsən. Dizimi atırdım, yerə deyirdim, yəni ki, ya yanına gələcəm. Sən haqqı dedin, sən öldürdülər. Mən dedim, mən də öldürdülər bala. Ya da haqqını alacaq. Bugün də o sözü deyirəm. Heç nə dəyişmədi. Nə qədər istəyirsiniz uzadın, 8 il keçdi, olsun 9 il keçdi, istəyir 10 il keçdi. Öləcəmsə yenə bu yolda öləcəm. Valla haqqını alacağım sizden. Qatillər. Bir dəqiqə mən dinləyim. Mən səsim gəlir sizə. Bəli, Qurban bəy gəlir. Mən yəqin işitmədim arada. Əsəm vətənlər, diqqətlə ekrana qoy. Mən sizə bəzi sənətlərə təqdim edəcəm. Bunlar rəsmi sənətlər damızı, pesatlı, şlaplı, möhürlü. Söhbət nədən gedir? Bu hakimiyyət o qədər həyatsızlıq edir ki, biz bugün polis
cinayətlərini davam elətdirəcəyik. Çünki dünən danışandan sonra yeni-yeni faktlar çıxır və mən bugün çalışacağım ki, həm də canlı efir verəm. Hamını zəng eləyin, Azərbaycan polisinin qanunsuz hərəkətləri ilə bağlı kimin nə məlumatı var deyin. Münasibətinizi bildirin. Vəlidə xanımın oğlu ilə bağlı rəhmətlik, daha doğrusu söhbət Vəlidə xanımın oğlundan getmir. Tərtər zərər çəkmişlərinin haqq və hüquqların bərpası ilə bağlı hakimiyyətin tutduğu indiki bu mövqeyi var. Bu həyatsızlığın, bilmirəm hansı dərəcəsidir, sırtıqlıq, bunu mən söz tapa bilmirəm Azərbaycan dilində ifadə edeyim. Təbii ki, bütün bunlar hamısı İlham Əliyevin və arvadının tapşırıqlarıdır. Bu gədələr öz başına bu qələti elə bilməzlər, çünki dünyanın gözü qabağında apardan bir araşdırma var. Və araşdırma zamanı hər bir Azərbaycanlıya, sizin hər birinizə məlum olubdur ki, bu adamlar məhz döyüş təminatı tapşırığının icrası zamanı, döyüş təminatı tapşırığının icrası zamanı xidmətdə olarkən, xidmətdən bunların hamısı zorla aparıb, aralayıb aparıb döyüb öldürüblər. Ekranda sizin gördüyünüz bu sənəd 7 May 2018-ci ildə verilib. 703 nömrəli hərbi hissə komandirinin əmrindən çıxarış adlanır. 128 saylı əmridir. İsmail Vəli Kəmri Nizami hissə üzrə paraqraf 4. Əvvəla deyim ki, dostlar, Azərbaycanda məhkəmə onsuz da yoxdur. Amma Azərbaycanda bir çox məhkəmə instansiyalarındakı hakimləri şəxsən Xanlar Vəliyev. PKK ora oturduqdur və istəklən eləyirlər, istədiklərini. İstədiyi adamın anasını, bacısını zorlayarlar, istədiklərini qadırlar, məhkəmə qərarı çıxararlar, onu biləsiniz. Necə ki, 9 yaşda, 15 yaşı uşağı mənədə sürüb apararlar polisə, İlahi Tevaz o, bu günə qədər tədbir görməyib. Dilə tutmağa çalışırlar ki, həmin polis dairəsinin rəhbərliyi uşaqların anasını dilə tutmaq istəyir ki, şikayət eləməsin. O qadın hətta o müəllim şikayət eləməsə belə, bu baş verən hadisə dövlətli məsələsidir, bunun yer səkiləsi deyilik. İndi baxın, görün, valide ananın oğlu və tərtərdə öldürülən, vəhşicəsində öldürülən adamlarla bağlı bunlar neyin illər? Əvvələ dostlar, istəyirəm biləsiniz, bunu bilməyiniz lazımdır. Nə deməkdir döyüş tapşırığı, nə deməkdir döyüş təminatı tapşırığı? Baxmayaraq ki, mən bu barədə dəfələrlə danışmışam, görünür, bəzi hakimlər uzun qulaqdırlar, onlar qanmırlar belə şeyləri, eşşəkdirlər, sözün əsr mənası boz eşşəkdirlər, qara eşşəkdirlər. Ona görə də ağızlarını gələn eləyirlər, yazırlar, pozurlar, aylardır işi süründürürlər, müsaadə ödəyə baxıb mal işi, fevral ayından səhv eləmirəmsə, artıq o oktyabr aydı, 8 aydı. Geh gəl, valide ana yollara pul xərcləyir, əsəbləri pozulur, gedir. Sağ olsun. Və nəhayət güya belə bir arağış alır. Dostlar, məhkəmənin vəzifəsi mübahisəni araşdırmaqdır. Arağışı almaq, yəni o hərbi hissənin o elə bir arağış verməsi, hələ o arağışın qanun olması demək deyil. İndi valide ananın vəkili orada vəsadət qaldırmalıdır, öz vəsadət qaldırmalıdır ki, xaş eləm indi, bu rəy yazan, o alçaq imzalayan bir namus komandir kimsə, o çağırır məhkəmə, mən bunun suallarım var. Suallarım var və dostlar, o məhkəmədə həmin hərbi hissə komandirin, o sənədə imzalayana veriləcək sualları məndən bir-bir sizin gözünüzün qabağında səsləndirəcəyəm. Valide xanım da yazacaq qulaq sualları, məhkəmədə sualları verəcək həmədə, amma istəyirəm siz özünüz indi hakim vəzifəsində özünüzü hissəyəsiniz və mənim burada deyəcəklərimə özünüz hüquq qiymət verəsiz. Bu şeylər başa düşmə qiymətləndirmək üçün nə belə sabah duyuşas olmaq lazımdır, nə də böyük bir hüquq paqlıq dərsini qutarmağa ehtiyac yoxdur. Deməli, 7 May 2018-ci ildə belə bir əmr verilib. Yazılıb burada, Müdafiə Nazirinin birinci muavini, Silahlı Qüvvələrin Baş Qərargah rəisinin 1 May 2028-ci il tarixli 0105-ə-çır nömrəli əmri ilə Hərbi xidmət keçmə haqqının əsasnamənin 167-ci maddəsində müvafiq olaraq 2-ci taborun maddi texniki təminat taqımının adı nədir taqımın? 2-ci taborun maddi texniki təminat taqımın əsasən vətənlər
Mən sizə demişəm, Naxçıvanda mən bir şəhid balamızın işini aparırdım. Orada mən məhkəməyə nümayəndə kimi göndərilən hərbi hissənin hüquqşünası var idi. Mən onu inanırsız ki, bəlkə də bir aylarla saraşdım, qandıra bilmədim ki, hüquq nədir, qanun nədir. Bir anlayışlar yoxdur. O qədər savadsızlıq var ki, anlayışlar qanmır, adam başa düşmür. Adam cahil, adam anlamır, savadı yoxdur. Adam oxumuyor, adam pul verib, imtahanından gecib, adam pul verib, rüşvətlə diplom var, adam qanmır, başa düşmür. Mən bunlara sual verəndə ki, bəs sizə hərbi nə bilim dərs keçirlər, neynirlər, akademiya deyirsiniz, Naxçıvanskidən uçur iş deyirsiniz, nə deyirsiniz? Biz orada nə demək daha bu hərbi deməli, döyüş tapşırığı nədir, döyüş təmirat tapşırığı nədir? Mənə deyirdilər ki, o kitab məxfidir. Dərs deyirsən demə məxfidir. Məhkəmədə yazışmalarımız var, ama siz məhkəmə burada onda qeyd olunub. Kitab məxfidir. Bunu gətirə bilmərik biz məhkəməyə. Mən məhkəməni təxirə saldırdım. Durdum yadım Bakıya. Getdim o kitabı götürdüm, apardım. O kitabdan bir xeyli hissələri, hissənin kopyasını çıxartdım, apardım məhkəməyə. Növbəti məhkəmə iclasında Naxçıvan Ali Məhkəməsi apellyasiya deməli məhkəməsi rolunda baxırdı o işə. Dedim, başa düşmədim. Deyiniz məxfidir. Bu kitab deyir, məndə var hamısı. Başladım orada onu oxuyub izah eləməyə. Döyüş tapşırığı nədir? Döyüş təminatı tapşırığı nədir? Döyüş tapşırığı real, rəsmi müharibə getdiyi dövrdə yerinə yetirilən tapşırıqlardır. Yəni, sənə hərbi komandiri hansı sahədə tapşırıq verirsə, o döyüş tapşırığıdır. Mərmi apar, mərmi gətir, orada gözətdi ilə vuranı, qaravul çəyə vura, neynə, hüzum elə, neynə, bunlar hamısı döyüş tapşırığıdır. Döyüş təminatı tapşırığı rəsmi müharibə elan olunmayan atəşkəs dövründə sərhədlərin qorunması, düşmənin ərazimizə qəflətən basqının qarşısının alınması, hərbi obyektlərin qorunması, sərhədlərin qorunması, yəni deyirəm, və sair maddi texniki təminat və döyüş təminatı tapşırıqları 4 ya 5 növə ayrılır. Onun biri də maddi texniki təminatdır, biri psixoloji, tərbiyə bilim, hazırlıqdır belə şeylər. Sonra bir də mühafizədir. Bir də mühafizədir. Döyüş təminat tapşırığının, yəni nədir mühafizə? Sərhəddəki dururlar, səngərdə güdürək düşmən gəlir, gəlmir. O mühafizə növüdür. Döyüş təminatı tapşırığının. Biri əsgərlərin psixoloji hazırlığıdır. Biri də budur. Maddi texniki təminat. Atəşkəsdir, müharibə yoxdur. Amma ordumuz həmişə döyüş vəziyyətində olmalıdır. Oxuduğum bu əmr Azərbaycan ordusunun hansısa bir zabit tərəfindən görəcək imzalanıbdır. Burada yazılıbdır ki, ikinci taborun maddi texniki təminat taqımının avtomobil manqasının sürücüsü, müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu Kiçik Çavuş Quliyev Elçin Mətləboğlu vəfat etdiyi üçün 06 may 2017-ci tarixdən hərbi hissənin şəxsi heyətinin siyahısından çıxarılmış hesab edilsin. Eşşək olmalısan, hakim yox. Eşşək olmalısan ki, bu burada yazılanı qanmayasan. İndi o da, bilmirəm, o hakimimizin adı nədir, Valide xanım? Emin Axundov. Ya, Emin Gəncə Axundov. İnzibati Məhkəməsinin hakimi Emin Axundov. Görünür Emin Axundov. Eşşək olmalı eşşəkdir ama həm de eşşəyin xəstəsidir. Adam ne olur eşşək onda eşşək de bataqdan bir dəfə gitsəni keçmir. Da, bilirsiniz da. Eşşəyin de özünə məxsus müsbət keyfiyyətləri var. Ama görünür bu Emin Axundov xəstə eşşəkdir. Xəstə eşşəkdir. Bu yazdan görmür. Bu sənətdən sübutu olmur ki, tək bu sənətdən yox, hər ağacdan. Elçin Quliyevin özünün deməli, hərbi biletində xidmət kəsmə haqqında onun verilən əmrlərin hamısında sübut olunur ki, bu adam maddi texniki təminat taqımının xidmətçisi olub, qulluqçusu olubdur. Əvvəl su daşıyıb, nə bilim, sonra nə daşıyıb, nə daşıyıb, fərq eləməz, o da işləyibdir o adam. Yəni, döyüş təminatı tapşırığını icra edən taborun, komandanın, hərbi hissənin bu adam əsgəridir. Sonra bu araşda görür nə yazılır. 6 may 2017-ci ildə. Dostlar, bunu başa düşdü. Anlaşılan şey var mı? Var mı burada?
Yəni rəhmətli Elçinin döyüş təminatı tapşırığını icra edən hərbi hissədə xidmət etdiyi sizdə bir qaranlıq bir şey qalmadı? Aydın oldu mı Rıza? Xahiş edirəm. Aydın yazın. Hə, aydın deyə yazın. Yoxdur. Yaz, yoxdur deyin. Sualınız yazın, aydınlaşdıracağam. Azərbaycan xalqına aydın oldu mu ki, rəhmətli Elçin məhz döyüş təminatı tapşırığının maddi texniki təminat növündə xidmət edib? Hələ yox. Görə elə bizim cəmaat xalqımız necə fikirləşdi? Necə başladı Azərbaycan dilində? Hamı yazır hə. Emin Axundova o işşəyə deyin, qulaqlarını bir bada kəssin, qulaq asın bura. Baxın dostlar, burada yazdı ki, 6 May 2017-ci tarixdə 703 nömrəli hərbi hissənin ərazisində baş beynin travmatik ödəmi və böyrək travması alması nəticəsində Tərtər rayonu Şıxar qəsəbəsində vəfat etmişdir. Bu araş verib hələ 2018-ci ildə. Sənədin giriş hissəsində özləri etiraf edirlər ki, bu döyüş təminatı tapşırığının maddi texniki təminat növündən xidmət edibdir. Sonra yazıbdır ki, beynin travmatik ödəmi və böyrək travması alması nəticəsində ölüb. Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin 2008-ci ildə, dəfələrə mən demişəm, bir qərarı var. Şəhid statusunun verilməsi ilə bağlı. Əsas vətəndaşlar, Nazirlər Kabineti şəhid statusunun verilməsi haqqında qanunun birinci maddəsi ilə bağlı ayrıca bir qərar qəbul eləmişdi. O qərarda yazmışdı ki, düşmən mərmisindən ölən adam şəhid hesab edilir. Düşmən mərmisindən. Konstitusiya Məhkəməsi şərh verdi o maddəyə. İzah elədi ki, orada ölümün səbəbi yox, üsulu yox. Xidmətin funksiyası nəzərə alınmalıdır və döyüş şəraiti nəzərə alınmalıdır. Xidmətin şəraiti nəzərə alınmalıdır ki, bu adam harda xidmət edəndə ölüb. Ölümün səbəbinin aidiyyatı yoxdur. Heç bir rolu yoxdur. Yıxıldı öldü, daş düşdü başına öldü, it qapıda öldü, deyilə daxil yoxdur. Təbii ki, söhbət xidmətlə bağlı ölümlə gedir. Ha? Adam yoxsa əxlaqsızlıq eləyib, adam xidmətdən qaçanda, fərarı eləyəndə dağdan yıxılıb ölüb, o şəhid ola bilməz. Söhbət gedir, məhkəmənin vəzifəsi nədir? Məhkəmə araşdırmalıdır ki, bunun bu ölümü xidməti ilə bağlıdır, yoxsa əlaqalıdır, yoxsa yox. Deməli, Naxçıvanda da elə bir hadisə baş vermişdi. Mən aylarla, illərlə biz o işə apardıq. Ali Məhkəmə, Azərbaycan Ali Məhkəməsi axırda 2 ya 3 dəfə Naxçıvan Ali Məhkəməsinin qərarını ləğv edəndən sonra özü qərar verdi ki, bu adama şəhid status verilməlidir. Niyə? Çünki adam Ordubadda o, böyük soyuq deyirlər, Sərhəd məntəqəsi deyil Ermənistandan, uşaqlar yedilər orada, səngərdə yatırlar, belə izləmə aparırlar, xidməti orada qutarıb, piyada dağla yenəndə, hərbi hissəyə gedəndə yolduq, ürək partlayıb ölüb. Şəhid yoxsa yox, bu adamı dirəkmək ki, o şəhid deyil. Onda mən suallar verdim ki, bu adam orada neyin izdi? O öldü yedə neyin izdi? Dedi ki, hərbi xidmətdən qayıdırdı, gedirdi, daimi dislokasiya yerinə. Dedim, hansı xidmətdən qayıdırdı? Adamın savadı yoxdur, qamır, başa düşmür. Ya özünü eşəklə qoyubdur, ya da cahildir, savad yoxdur, savad, savad yoxdur, kişilər. Dəhşətdir bu millət. Dedi ki, necə nə orada xidmətdən yedim, ay, xidmətin adı nədir? Adam qanmır, adam başa düşmür ki, döyüş təminatı nədir, onun hansı növləri var. Xəbəri yoxdur, adam oxumuyor. Adam orada oturub, nə bilim, polkovnik özü də. Polkovnik, böyə-böyə gedirlər, amma savad yoxdur. Axıda açmışam kitabı, başa salmışam, izə eləmişəm, ya ki, bu adamlar hamısı orada döyüş təminatı tapşırığını mühafizə növündən xidmət edirlər. İndi bu, mənə dinləyən bizim hərbisi qardaşlarımız var. Bunların kiminin nəzəri hazırlığı varsa, sən gəyib deyə bilərlər ki, qurban, sən yalan deyirsən, düz deyirsən. Mən hüquşunasam. Mən məşğul olduğum sahəni kamil öyrənənə qədər sakitləşmirəm. Təbiətim belədir. Bir işin icrası ilə, analiz ilə, nəhəlli ilə məşğul olmağa başlayıramsa, o işi bitirməyincə rahat ola bilmirəm. Mən o zaman o işi aparanda, bu hərbi qanun vericiliyi də
siz səhər çörəyinizi yeyirsiniz, onsuz yaşamırsınız. Mən elə yedim o qanunları. Öyrəndim ki, görün bu hərbi qanunvericilikdən çox az-az belə təmasda olurdu. Vəkil demək deyil ki, hamısını bilməlisən bütün qanunlar. Hər hansı sırası var. Mən orada onu izah elədim ki, ay bala, bu döyüş təminat tapşırığı mühafizə növündə, o da xidmət eləyib, postdayı, səngərdə. Oradan qayıdıb gəlibdən, ölüb da. Hə, qəbul etsəm, qəbul edirəm. 10 dəfə soruşmuşam. De görüm indi, hansı xidmətdə idi, hansı tapşırığı deyir? Deyirdi, bəli, döyüş təminat tapşırığı mühafizə növündə xidmət eləyirdi. Orada ölmüyük ki, yolda ölüb da. Aşmışam dəfə başqa qanunu. Qandırmışam, izah eləmişəm ki, xidmət yerinə getmə və xidmət yerinə gəlmə xidmətdə olma sayılır. Hansı xidmətdə olub? Döyüş təminatının mühafizə növündə xidmətdə olub bu. Nəsə, axırda Ali Məhkəmə gördü ki, özlərin eşşəkliyə qoydular. Mən bir eşşək sözünü çox tez-tez təkrarlayıram. Burada dostlardan biri deyir ki, mən eşşəkliyə təkrar eləməyin. Mən üzr istəyirəm sizdən, əzizən vətənlər, abisəklər, asaqqallar. Məcburam bu şeyləri deməyə. Ölkədə baş verən hadisələri sadəcə olaraq elə belə sözlə mən təsvir edə bilmirəm, məndən ikisi inciməsin. Heç kəsə məndən ədəb, ərkan belə şeylərdə gözləməsin. Mən burada elə bəlağatı danışaram, mənim ağzımdan bir kəlmə kobul söz çıxmaz. Heydən qalarsınız, pah, tonu, bu nətə ya? Mən burada sizin üçün o nazanda qızlar klubu deyilir bura, sizi əyləndirmək üçün burada oturmamışam. Bu adamlar özlərini tanımalıdır. Bunlar nədir bu hərəkətlər var, ha? Valdananın simasında Azərbaycan xalqına qarşı. Səni alçalıb, səni əl azalır. Səni alçalıdır, millət olaraq. Valdananı yox. Ya, mən belə yemək istədim, belə yərəm. Amma yox, ananızı aldıracaq sizin. Siz belə elə bilməyəcəksiniz. Sizin qadınlarınızı küçəyə çıxa bilməyəcəklər. Abrayalarına, əyə onlarda abraya qalıbsa. Uşaqlarınız həm yaşları ilə oynaya bilməyəcəklər, məktəbə gedə bilməyəcəklər, tüpürəcəklər onların üzrünə, tənə vuracaqlar. Kasıb uşaqlar gəb, bir namı sənə dədən alça eşşəyin biridir. Hakim də mə eşşək, tək eşşək hakimdir sənə dədə. Emin Axın da o kimi. Ya bu hərbi sənin o indi sənədi imzalayan komandiri kimi. Qanunu bilmirsələr, rədə çıx get. Sabahın yoxdur, rədə çıx get. İşləmə. Baxın, dostlar. 2018-ci ilə verilən bu sənətdə rəhmətli elçinin döyüş təminatı tapşırığının maddi, texniki təminat növündə xidmət etdiyi təsdiqlənib, etiraf edilib. Məhz həmin xidmətdə olarkən də öldüyü, dəxli yoxdur, mədə çatışmazsa, beyin çatışmır, dəxli yoxdur ona. Və burada ikinci cümlə gəlir, baxın. Ölüm hərbi xidməti vəzifələrinin icrası ilə bağlıdır. Görürsünüz siz, bu verilib 2018-ci ildə. Ölüm hərbi xidməti vəzifələrinin icrası ilə bağlıdır. İndi mən sizdən soruşuram bir də. İlçinin hərbi xidmət vəzifələri nədən ibarət olub? Xaş edirəm, hamı yazsın. Siz necə başa düşdünüz? Və bu sənədi oxudum sizə mən, bir də elə edim ki, oxuya bilərsiniz, baxın, xarş edirəm, diqqətən baxın, birinci abzas, ikinci abzas, üçüncü abzas. Ölüm hərbi xidməti vəzifələrinin icrası ilə bağlıdır. Onun hərbi xidməti nədən ibarət olub? Döyüş təminatı tapşırığının maddi texniki təminat növü ilə. Bitti. Nazirlər Kabineti dostlar, üzr istəyirəm, hərbi xidmət keçmə haqqında əsasnaməyə 13-cü bir əlavə var. Səhif eləmirəmsə 13-dür. 13-cü bir əlavə var. O əlavənin 4-cü maddəsində Nazirlər Kabineti belə bir mətn yazıb ki, ora. Əlavənin adı belədir, səhif eləmirəmsə, dəfn nəbilim problemlərin həlli ilə bağlı, əsgərlərin, şəhidlərin dəfni ilə bağlıdır, belə bir şey var orada. Məhz orada nəzərdə tutuldu ki, həmin o əlavə ediləndə ora, nəzərdə tutuldu ki, bəs şəhid hissəsi vermək üçün mütləq ya hərbi hissə komandirinin əmrində, ya məhkəmə qərarında,
bəyənləşmə yazılmalıdır ki, ölüm döyüş təminatı tapşırığının icrası ilə və ya döyüş tapşırığına bağlıdır. Yalnız belə yazılanda şərhli verilə bilər. Yaxşı. Buyurun, bu da yazılıbdır. Ölüm hərbi xidmət vəzifəsinin icrası ilə bağlıdır. Amma hərbi xidmət nədən ibarətdir? Döyüş təminatı tapşırığının materiallı təminat növünün. Əslində baxsaq, bu araq kifayətdir. Tərtər hərbi komissarlığı bir dənə bu araşı istinad edib ona bir şey verməlidir. Amma Nazirlər Kabinetinin qərarında bunu bu qədər yazdıqlarına görə inanın mənə o qərarı da qəbul etdirmək üçün Müdafiə Nazirliyi yəqin ki bir milyonlarla rüşvət veriblər Nazirlər Kabinetində ki siz bu cümləni bura yazın ki sabah biz də ondan pul qazanaq. Bu bir namuslar qanunu qəbul edəndə həmişə ona korrupsiya mənbəyi kimi baxırlar. Orada elə elementlər yerləşdirirlər ki, o pul gətirsin. Hərbi isə komandir sabah istəmirəm yazın, pul ver yazın. Siz bilirsiniz, yüzlərlə, bəlkə də minlərlə şəhidin haqqı yeyilib. Bu günə qədər şəhid anıları uşaqlarını şəhid edə bilmirlər. Bütün dünyanın gözü qabağında Səriyyə xanımın oğlu Lənkəranı bacı, Lənkəranı adam da yardımdan da bacımız Səriyyə xanım da yəsən. Vaydı xanım, o adı səhv demirəm mən. Yox, tamamilə doğrudur Qurban bəy. Səriyyə xanım. Tək bir oğlu vardı İlkin. Baxın, Səriyyə xanımın oğlu İlkini dünyanın gözü qabağında, sizin gözünüz qabağında. Kəlbəzərdə, dağda, akilər, qarın üstündə çəkə-çəkə aparırlar. Adam ön cəhbədə, xidmətdədir. Döyüş təminatı tapşırığının mühafizən növündən xidmət edir. Təkrar edirəm. Döyüş təminatı tapşırığının mühafizən növündə xidmət edir. Sərhədimizi mühafizə edir. Ölüb orada gözünü ölüb. Şəhid yoxsa şəhiddir. Bir namusdan o şəhidi vermirlər. Niyə sizə? Adamlar. Adamın ürəyi partiyədir, adamın bağrı partiyə belə şeylər işlənirlər. Mən bilməm, siz necə dözünüz belə şeylərə baxırsınız. Mən belə şeylərə insanam, mən adamam, mən ana südənmişəm. Mən belə laqiyyət qala bilmirəm bu şeylərə. Kim nə deyirsiniz, hərənin öz yanaşması var. Mən görəndə ki, bir adam mənim millətimi, xalqımı qəsdə və bilə-bilə təhqiri balçaldır. Mən onun aortasını deşib dişimlə gəmirərəm. Başa düşürsünüz məni. Bu adamda bizi təhqir eləyirlər, bizi alçaldırlar. Kim bunu belə qanmır, başa düşürsün, onun şəxsiyyəti yoxdur, ləyəqəti yoxdur onun. Bu da hamısı İlham Əliyevin arvadının tapşırığıdır. Bu millət alçatmaq, sındırmaq lazımdır. Onun bütün ümidlərini üzmək lazımdır. Onun öz gücünə olan inamını əlindən almaq lazımdır ki, saraq onu Şimarı Koreyanın gününə. Ay siz öləsiniz. Bu xalq isə təslim olası deyil. Burası Şimarı Koreya deyil. Burası Azərbaycandır. Sizə qəbristan olacaq. Sizə məzar olacaq İlham Əliyev. Tələsimi görəcəksiniz. Dostlar, araşda yazıb 7 may 2017-ci tarixdə Tərtər rayonu Qapalı kənd qəbristanlığında dəfn olunub. Həyat yoldaşı Quliyeva Nərgiz Valiyadın qızı 90-cı il təvəllüdlü ailəsinin ünvanını vəsəl yazıblar. Buyurun, əsas müdafiə. Və bu araşı nəyin əsasına veriblər? Bunu yazıbdır, yazıbdır ki, əsas Müdafiə Nazirinin birinci müavini Silahlı Qüvvələrin Baş Qərargah rəisinin 01 may 2018-ci tarixli nömrə Əhməd Çıxarış. Kim imzalayıb? Qatilin özü, Teymur Məmmədov. Öldürən Teymur Məmmədov özüdür, dostlar. Bel sapı ilə, bel ilə döyüb öldürüb elçini. Orxan Rzayev, Müşik Mehdixanov. İndi gördünüz də burada, bu araş özü kifayət də status verilməsi üçün. Burada başqa araşlar da var. Mən istəyirəm, bunu bizi biləsiniz. Deməli, 2022-ci ildə 2 iyunda belə bir arayış var. Valdə xarıma verilib. Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti. Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə daxil olmuş sizin və Natəvan Qafarovanın, Xavər Haqverdivanın və Rəvana Ocaqverdivanın müraciətə baxılmışdır. Burada birinci abzasında, ikinci abzasında qanunizi eləyir. Sonra yazır ki, bu qaydanın 4.1-ci bəndinə əsasən şəxsin şəhid hesab edilməsi, ölüm haqqında şəhadətnamə, məhkəmə qətnaməsi, hərbi hissənin arayışı əsasında təsdiq olunur.
Deməli, mən sizə bayaq dedim, Nazirlər Kabinetinin 15 yanvar 94-cü tarixli 10 saylı qərar ilə təsdiq olunan bir sənəd var. Şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlərin tədbiqi qaydalarının 1.2.6. yarım bəndinə istinad edir. Azərbaycan Respublikasının azadlığı, suverenliyi və ərazi bütövlüyü ilə əlaqədar Azərbaycan Respublikasının qanunvericiliyi ilə müəyyən edilmiş digər hadisələrdə, o cümlədən atəşkəs dövründə döyüş şəraitində olan hərbi hissədə və ya daxili işlər, daxili və sərdə bu mən bəhs izlədim sizə. Sonra yazır ki, əlavə olaraq yuxarıda göstərilən qaydanın 4.1-ci bəndinin 4-cü abzasına əsasən Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti, Xarici Kəşfiyyat Xidməti, hakimiyyət orqanları şəhid və şəhid ailəsi hesab edilməsi üçün müraciət və vəsadətləri dərhal qəbul edir. Bir aydan gec olmayaraq şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə güzəştlər haqqında filan-filan arayış verməlidir. Odur ki, döyüş tapşırığının və ya döyüş təminatı ilə bağlı tapşırıqların yerinə yetirilməsi ilə əlaqədar həlak olmalarına dair arayış olduğu təqdirdə mərhum Quliyevilsin Mətləb oğluna, Qafırov Salih Şərif oğluna, Binnətov Səxavət İlyas oğluna və Ocaqverdiyev Rusna İlham oğluna şəhid statusunun verilməsi məsələsinə baxılacaqdır və s. Baxıla bilər. 2023-cü belə bir cavab verib. Kimin ağzına nə gəlir, onu deyir. Sonra bu hansı arayışdır, bu heç. Ən vacibi, deməli, burada bir bizim özümüzün sorumuza Müdafiə Nazirliyinin verdiyi bir cavab var idi. Baxın dostlar, indi 21 iyul 2017-ci, bu dövlət deyil bu. Bu Müdafiə Nazirliyi ki, bu küsur şahla yığılıb bura, kimin ağla beynə nə gəlir, qanundan çünki xəbərləri yoxdur. Bunlar hamısı rüşvətlə oxuyub diplom alan alçaqlardır. Nə general, nə polkovnik, bunların qanunun xəbəri yoxdur. 2018-ci ildə verilən araşı mən sizə oxudum. İndi 2017-də görün mayda nə araş verir, iyulda verilən araşda nə yazılıbdır? Yazılıb ki, müddətdən artıq hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Quliyevilsin Mətləb oğlu, ikinci taborun maddi texniki təminat taqımı, baxın yenə maddi texniki təminat taqımı, avtomobil manqasının sürücüsü, baş beyin travmatik ödəmi, nə bilim, böyrə travması nəticəsində vəfat etdiyinə görə 6 may 2017-ci tarixdən bütün növ təminatlar dayandırmış hesab edilsin. Və ikinci cümlə, ölüm hərbi xidməti vəzifəsinin yerinə yetirilməsi ilə əlaqəli deyildir. 2017-ci ilə bunu veriblər. 2018-də veriblər ki, bu xidmətlə bağlıdır. Oxudum mən sizə. Burada yazıb ki, xeyrə, sanki adam özü ölüb. Öyle dur. Və imza kimindi? Həmin yaramaz alçaq qatil Teymur Məmmədov. Baxın, ona görür nə baş verir bu ölkədə. Məhkəmə ona görə lazımdır ki, dostlar. Validə xanım, sizdə Müdafiə Nazirliyinin bizim sorumuza verdiyi 8 bəndə cavab var idi. Bəli. Onu zəhmət olmasa Burdadır, oxuyun. Onu xahişəm oxuyun burada. bir. Bəli, biz bir sorunun cavab olaraq, bax, Qurban bəy, peçatı ilə əslindən düzdür, bunu göstərim qarşı tərəfə. Bilmirəm, görürsünüz, bilmirəm, Göstərməyin, Qurban bəy. oxuyun. Haqsı inanın, narahat oxuyun. Birinci, Quliyevçi Mətləb oğlu öldüyü vaxt 7-3 nömrəli hərbi hissədə xidmət edirdi. Bu birinci. İkinci, Quliyev 6 may 5 6 5. 5. 2007-ci tarixdə vəfat etdiyi tarixdə xidmət etdiyi hərbi hissə ön cəbhə hesab edilirdi. Stop, 3. stop, stop, stop. Əslən vətənlər, biləsiniz ki, bu cavabı almaq üçün soruğun şəxsən mən özüm hazırlamışam, sualları özüm yazmışam və ikinci bir sualı belə qoymuşdum ki, harada xidmət edirdi hansı hərbi hissədə, bu hərbi hissə harada xidmət edirdi, onun vəzifəsi nə idi? Çünki mən hüquqşünasım bilirəm ki, söhbət nədən gedir status almaq üçün? Müdafiə Nazirliyinin cavablarına xahiş edirəm, özünüz diqqətdən baxın. Özünüz qərar verin ki, hakim olmaq lazım deyil. Sadəcə eşşək olmasan yetər. Eşşək, uzun qulaq olmasan yetər ki, burada yazılan qanasan. Xahiş edirəm mən sizdən.
diqqətlə qulaq asın. Sonra özü qərar verin ki, bu elçi hansı xidmətdə olarkən öldürülüb, ölüb, dünyasını dəyişib, bu dünyadan gedib, fərqi yoxdur. Necə istəyirsə deyin o ölüm məsələsini. Amma xidmətin növünü özü müəyyənləşdirin. Oxuyun, hər birisi də hansı xidmətdə? Qurban bəy, ikinci də deyir ki, hərbi isə ön cəhvə hesab edilirdi. Üç, Quliyevin xidmət keçdiyi hərbi isə... Malik xan, bir dəqiqə, eşdi doktor ön cəhvə. Mən sizə bayaqları, dedim, Nazirlər Kabinetinin qərarında yazılıbdır ki, ön cəhvədə döyüş təminatı tapışırın. Yəni, harada ölməsi önəmlidir. Niyə ölməsi yox? Nədən ölməsi yox? Hansı şərait dölüb? Ön cəhvədə ölüb. Niyə ölüb? Soyuq dəyib ölüb. Hərbi xidmət yoldaşı vurub ölüb. Zabiti öldürüb. İşgəncədən öldürüblər. Dağda uçurum yıxılıb ölüb. Kis basıb ölüb. İt qapıb ölüb. Fərq yoxdur onun. Hansı şərəhdə ölüb. Harada xidmət edirdi. Ön cəhbədə. Yetdi, bitdi. Buyurun. Bəli, Qurban bəy, həmin buydu da. Emin Axundov mənə alıb sürəti çıxardıb vermişdi. Mən də getdim, həmin komandiri tapdım. Yazdım, əslən düzdür, peşatını altdan vurdu. Onlar anlamadı, elə bilmədilər. Bilmədilər ki, mən gedib tapıb ona peşat vurdura bilərəm. Nəysə, 3-3. Quliyevin xidmət keçdiyi hərbi hissənin hansı vəzifələri icra etməsi barədə sorğunun cavablanması Azərbaycan Respublikasının dövlət sirri haqqında qanuna zidd olduğu üçün cavablandırılması mümkün deyil. Bu 3. 4. Yəni, konkret olaraq siz hər bənddə bir fasilə verin, mən izah edeyim. Konkret olaraq həmin hərbi sizə nə vəzifəsini icra edir, sual vermişəm. Müdafiə Nazirliyi ki, bu hərbi sirdir. Qəbul. Sonra. 4. Quliyev vəfat etdiyi tarixdə 2-ci taburun maddi texniki təminat tağımının avtomobil manqasının sürücüsü vəzifəsində xidmət edirdi. Eşidir dostlar. Bu tarixi deyən zəhmət olmasa, nə vaxt verilib bu ara? 35-ci ay, 23-cü il. 2018-ci ildə verilib, təsdiqlənib. 2023-cü ildə təsdiqlənib eyni şey. Ki, Elçin Quliyev maddi texniki təminat taburunda xidmət edirdi. Maddi texniki təminat, ay eşşəklər. Asla hakim deyən atasına lənət. Təminat. Gedin, oxuyun, asın kitabları. Bir baxın, görün, təminatın hansı növləri var. Oxuyun, bəs mən görmə aparmayacam ki, bunları. Vaxt olanda, bugün polisdən danışadıydıq, dostlar. Vaxt olanda mən o vaxt apardığım işi, Naxçıvandakı işi, bir-bir sizə izah edəcəm, onu da biləcəksiniz ki, nələr var. Bu sənədi imzalayan adamlar var, hərbi sizə komandirləri zadı. Allahım and olsun. Bunları çıxandım bir-bir efirə, otursa mənim qabağımda, mən onlara hüquqdan yox, hərbidən sual verəcəm, bilməyəcəklər. Mənim bu danışdığım şeylər hüquqla bağlı deyil. Döyüş təminat tapışığı nədir, 16 növləri var. Bunu zabit bilməlidir, bunu hərbi sizə komandir bilməlidir. Bu adam əyə bunu bilmirsə, bunu vəzifə kim qoyur? Başı xınalı olan Zakir Əsənov. Ona görə ordumuz bugündən, ona görə apalıcan maturalı zorluyurlar, cinsərəqə girirlər uşaq əskərlərdən. Bu ordu deyil ki bu. Bu nəsə. Əstəğfirullah. Bəli, indi 5-ci maddəsinə, 5-ci sualımızın cavabına baxın. Quliyev, Elçin Mətlərovun öldüyü vaxt, Quliyev vəfat etdiyi tarixdə onun xidmət etdiyi tağım tam tərkibdə döyüş təminatı üzrə tapşırıqların icrasına cəlb edilmişdir. Vəssalam, danı oxumaq heç yox. Bitti. O, mənə lazım olan, dostlar, biləsiniz, vəkilliyin özünün bir metodu var. Peşikə vəkilə bunu yaxşı bildirlər. 5 sualla, maksimum 5 sualla, istənilən dindirdiyin adamla istədiyinizə apara bilərsən. O 5 sualla, 3-ünü, 4-ünü bəzən, elə-belə boş mənasız sual verirsən ki, tərəf müqabirin bilməsin ki, sən nə istəyirsən əslində. Bir dənə də əsas sual verirsən, o 4-3 sualla çıxa bir nəticə olaraq. Mən də o metodu tədbiq edəmişəm, mən vəkiləm. Buyurun, aldığım cavab. Adam özü etiraf edib ki, bir oxun 5-ci cavabı.
Bəli, bax, Elçi Mətləboğlu Quliyev vəfat etdiyi tarixdə onun xidmət etdiyi tağım tam tərkibdə döyüş təminatı üzrə tapşırıqların icrasına cəlb edilmişdir. Eşidin dostlar. Tam tərkibdə. Mənim dediyim sorğu var ya, Validə xanım. Əlinizin altındadır o. Olmalıdır, burada o da olmalıdır, qurban. Xahiş edirəm, nasıl sorğunu oxuyun? Əlsən vətəndaş. Bəli, vardır. Bəyənin paylaşın, hər birinizə bunlar lazım olacaq. Bəli, üzün çıxartmışam, qurban bəy. Bax, o sorğunun 8. Xahiş edirəm. Həm o sorğunun cavabıdır. Beşinci sualı oxuyun. Quliyev öldürüldüyü vaxt onun xidmət etdiyi hərbi hissə döyüş tapşırığı yoxsa döyüş təminatı tapşırıqlarını yerinə yetirirdi sual. Eşidiniz? Sualı qoymuşam 5-ci. 1, 2, 4, 5. 5-ci. Mən o sualları yazanda nə Validə xanım anlayır ki, bu dünya mən yazıram ora. O savadı yoxdur, uyğuşa deyil ki o. Necə o hakim özü eşşək qalmayıb ki, o harbistə qalmayıb, müdafiənə də qalmayıb. Mən onu niyə yazıram? Niyə o ardıcılan yazmışam onu? 4 dənə sual yazmışam. 5-ci sual. Döyüş tapşırıq, döyüş təmin tapşırıqını yetirirdi. Cavab. Tam tərkibdə döyüş təminatı tapşırığı yerinə yetirir. Bitti, qutardı, getdi. Bu arayış kifayətdir ki, Hərbi Səfərbərlik İdarəsi Elçin Quliyevə şahid statusu versin. Niyə vermir? Əlavə iş var. Qurban bəy, Qurban bəy, Qasım Məhmədov dedi ki, 8-ci bətdə orada bir cavab var. Mən belə indi onu oxuyuram, qulağa 8-ci bətdə nə veriblər? Ehtiyac yox, qulağa asın, ehtiyac yox deyib mənə. O sorğunu mən vermişəm. Mənə o 5-ci cavab lazım idi. 6, 7, 8, onları elə belə yazmışam, boş şey də olar. Onlar çünki qanmırlar axı. O savadı yox, bilmir axı ki, orada ölümün səbəbini, oxuyun, hamı eşitsin. Ölümün səbəbini yoxdur. İndi iş burasıdır ki, bunun dedikləri də hamısı biz əlimizdə arayışın peçatına çıxartıb qoymuşuq ortaya, amma yeni nəsə axtarılır, deyirik, dərindən, dərindən araşdırılır bizim hakim Zemin Axundov. Görün, 8-ci bənddə Qasım Məhmədov dedi, orada bir bənd var. Deməli, bunlar hamısı bir yedilər. Qasım bəlkə də hazır bunu verir onlara ki, belə yaz. Bu sözü yaz. Çünki Qasım hardan bilirdi mən verdiyim sorğuda? 8-ci bənddə burada bir cümlə var. Ona görə şəhidlik verilməz. Görün, hansı cümlədir, Qurban bəy? Siz əvvəl sualı oxuyun, sorğunun, sonra cavabı. 8. Quliyevin ölüm səbəbi nə olub və o hansı hərbi vəzifəsinin verilməsi vəzifələrini yerinə yetirdiyi vaxt öldürülür. Baxın dostlar, mən hüquqşünasam, mən bilirəm ki, şəhət statusunun verilməsi üçün ölümün səbəbinin aidə, onu elə bir yazmışam mən ora. O ki, onu bilmir ki, onu yazmışam. Ondan istədiyin cavab almışam, mən 5-ci sualcaq. O anlamır, mən suallarını yazırım ora. Mən öz əsas məqsədimi, niyyətimi almaq istəyən cavabı gizlətmək üçün savasız da qanmıraq, onun savadı yoxdur onun. Savasız adamdır. 5-də 4-dən sual ver, istədiyi alacaqsan. O qanmır ki, onu mən niyə istəyən. Dostlar, qanun var, ölümün səbəbinin aidiyyatı yoxdur. Deyəsən, kimsə qoşulmaq istəyir bizə, qoşun efirə. Salam əleyküm, Zamin bəy. Salam əleyküm, seyir. Bir baxın, ölümün səbəbinin status almaq üçün heç bir rolu yoxdur. Onu mən elə yazmışam elə belə. Bunlar ondan yapışıblar. Mən razıma cavab almışam da mən. Şəhid statusu almaq üçün öncə əfə döyüş təminatı tapşırıq kifayətdir. Niyə vermirlər? Adamlar sadəcə olaraq qanunu pozurlar, həyatsızlıq eləyirlər. İndi qardaşımız Zamin Qarayev də çıxıb evlə bu hakimiyyəti müdafiələnmək üçün danışmışıq. Zamin Qarayev İlham Əliyevin tərəfdarıdır, onu sevir. Xüsusilə də İlham Heydər Əliyevi sevir, ona böyük pərətçi var. O da onun haqqı hüququdur. İndi istərdim ki, elə Zamin Qarayev də icabə etsin ki, bir Azərbaycanlı kişisi kimi. Necə doğru ki, döyüş təminatı tapşırığının icrası zamanı vəhşi zəxsini öldürən adama statusan vermirsən, şəhət statusu vermirsən. Və Zamin Qarayev də səni sevir. Zamin bəy, buyurun siz zəhmət olunca fikirci deyin. Necə fikirləşirsiniz? Öz əskər və zabitinə belə münasibət bəsləyən hakimiyyəti necə sevirsiniz? Salamlayıram hər birinizi. Tədək salam. Seyircilər də həmsinin. Yəni, mən
sizinlə də dünən olan danışıqdan sonra mən düşünmürdüm bu təxir hadisələri ilə bağlı olacaq sizin mövzunuz. Yəni, sizə də məlumdur da bizim aramızdakı o qısa diyaloq nə ilə bağlı idi. Sizin bu dediyiniz kimi döyüş təminatını icra edən zaman həlak olmuş şəxsə... Özünüzü təqdim edin, siz bizim efirdə birinci dəfəsiniz. Kimsiniz, nədirsiniz, ixtisasınız nədir, savadınız nədir ki, tamaşası bilsin. Yəni, Sırağı Azərbaycan vətəndaşıyam, heç bir xidmət fəaliyyəti görsətmirəm. İxtisasca hüquqşünasam. Haran qutarırsınız? Polis akademiyasını. Siz hüquqşünasam dedim, haran qutarmışsınız hüquq fakültəsini? Bəs dedim də polis akademiyasını. Polis akademiyasında hüquqşünaslıq ixtisası verirlər sizə, yoxsa... Bəli. Eyni zamanda da polis akademiyası, təyinatla da bircə olaraq hüquqşünaslıq ixtisası üzrə. Siz polis akademiyasına getməmişdən qabaq ixtisasız nə idi? Haranı qutarmışdınız? Bərdə Dövlət İdarə Etmə və Texnologiya Kollecinin nəqliyyatda daşınmaların və idarə etmənin təşkil ixtisasını. Aha, deməli, hüquqşünas olmamışsınız. Gedib orada hüquqşünaslıq öyrənmişsiniz polis akademiyasında. Bəli, xidmət apardıqdan sonra, yəni polis orqanlarında xidmət apardıqdan sonra qəbul olmuşam. Əla, bu bizim apardığımız iki mövzunu siz məndən də yaxşı bilərsiniz inşallah. O döyüş təminat tapşığı nədir, döyüş tapşığı nədir, şəhər statusun verilməsinin əsasları nədir? Buyurun, fikir maraqlı olar. Yəni, elə hərbi xidmətlə elə bilgim siz dediyiniz dərəcədə yoxdur. Sadəcə olaraq yaxşı mövzuya toxunmuşsunuz. Elə sizə də dünən mən səs atanda qeyd elədim ki, hansı ki o vəfat etmiş polis əməkdaşları var idi, xatirinizdədir də üç polis əməkdaşınız. Onlar da, yəni, hürmətli qurban müəllim, öz xidmətlərinə apar, xidmət başında İctimai təhlükəsizliyi qoruyan zaman, yəni qəhrəmancasına şəhid olmuşdular. Hansı ki, siz onların... Onlar şəhid sayılırlar, canım dediniz. Onlar şəhid deyirlər. Bax, xidmət vaxtıdır axı. Necə yəni, bax, indi toxunduğunuz mövzu... Bəli, buyurun. Yox, siz görünür, yaxşı oxunmaması da hüququ. Şəhidlik, öncə vətənin ərazi toxunulmazlığı, sərhəd bütövlüyü ilə bağlıdır. Orada xidmətin vəzifəsini icra edərkən həlak olmaq, başqa şey oradan verərsən, medal verərsən, o şəhid deyil o. Bizim qanun görə deyirəmi, ona şəhid sıratı düşmür. Yəni onlar da istimai təhlükəsizliyi qoruyurlar da. Necə ki, ordu bizim suverenliyimizi, ərazi bütövlüyümüzü qoruduğu kimi polis əməkdaşları da daxildəki sabitliyi qoruyur da, onunla mükəlləfiyyətlidir. Yəni, bu səbəbdən düşünürəm ki, eyni statusa malikdirlər, həmin polis əməkdaşları. Belə digər bu mövzu ilə bağlı, təxir hadisələri ilə bağlı bilgim o həddə olmadığı üçün sizin sualları təəssüf edirəm ki, yetərincə cavablandıram, mənə sizi qane edəcək qədər. Sizin bilginiz yoxdur? Sizin təxir hadisələri bilginiz yoxdur? Var. Var, kifayət qədər işin gedişatının məhkəmə proseslərindən bağlı elə bilgili deyiləm. Məhkəmə lazım deyil. Yox, məhkəmə lazım deyil. Burada biz artıq bilirsiniz, bütün Azərbaycan xalqı bilir. Məməyədən, Papayyanı hamı bilir ki, Tərtərdə Azərbaycan əsri zabitlərini döyüş təminatı tapşığının icrasından çıxardıb gətirib, vəhşi dərsdə döyüb öldürüblər. Bunu hamı bilir. Siz isə deyirsiniz ki, mən Polis akademiyasında hüquqşünasda qutarmışam. Yəni, bilərsiniz ki, sual belədir kongresinizdə fikirləşirsiniz. Bu adamlara şəhid statusu düşür-düşmür. Verilməlidir yoxdur. Bir daha bildirirəm, Qurban müəllim. Mən, yəni, həmin vəziyyəti, hansı halda şəhid olmaqları ilə bağlı, vəfat etməkləri ilə bağlı bilgim, yəni rəsmi sənətlərlə olmadığı üçün, o sənətlərlə tanış olmadığım üçün mən onu bildirə bilmərəm o haqqı. Yəni, onları mən bilsəm, izah edə bilərəm ki, şəhid sıraqsa düşür və ya düşmür. Amma bir şey bilirəm ki, həmin şəhsində, həmin oğlu, Allah rəhmət eləsin, yəni, deyilənlər eşitdiyimdən o qənaətə gəlirəm ki, yəni, ilahi qarşısında şəhid sağlam. Təşəkkürlər. Onda icazə verin, dostlar. Mən qanunu sizə təqdim edeyim. Məhsən vətənlə baxıb, deməli, 15 yanvar 94-cü ildə 10 saylı qərarla təsdiqlənibdir Nazirlər Kabineti.
şəhid adının əbədləşdirilməsi və şəhid adlarına edilən güzəştlərin tətbiqi qaydaları haqqında belə bir qaydalar müəyyənləşdirilib. Burada birinci maddədə yazır. Şəhid kimdir? Şəhid Azərbaycan Respublikasının azadlığı, suverenliyi və ərazi bütövlüyü uğrunda həlak olmuş, hərbi əməliyyatla əlaqədar itkin düşən və qanunvericiliklə müəyyən edilmiş qaydada ölmüş hesab edilən şəxsdir. Bir, iki, aşağıdakılar, Zamin bəy, siz telefonunuzu stabil qoyun, oynatmayın, çünki efirə səs gelir. Sakit deyansınız, Əhməd olmasa. Monitor idi, bəli, onunca aydındır. Deməli, kimlər dostlar diqqətlə baxın, şəhid hesab edib, məsələni dəfələn desək də görünür, yenə də təşkilamağa ehtiyac var. Bir, 1990-cı ilin yanvarında Bakı şəhərində, Lənkəran və Neftçala rayonlarında faciəli hadisələr nəticəsində həlak olanlar. 11 dekabr 88-ci ildə Leylakanda qəzaya uğrayan təyyarədə həlak olmuş şəxslər. Azərbaycan Respublikasında 1988-ci ildən 1990-cı ilin yanvar ayında olan dövrdə Sovet ordusunun qeyri-qanuni hərəkətləri və ya manövrləri nəticəsində həlak olmuş vətəndaşlar. 1-2-4 Ermənistanla sərhəd rayonlarında və Qarabağda erməni təcavüzü, habelə ölkənin digər ərazilərində erməni hərbi təxribatı nəticəsində həlak olmuş və itkin düşmüş mülki vətəndaşlar. 1-2-5 Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda aparılan hərbi əməliyyatlar zamanı həlak olmuş və itkin düşmüş hərbi qulluqçular. 1-2.6 Azərbaycan Respublikasının azadlığı, suverenliyi və ərazi bütövlüyü ilə əlaqədar Azərbaycan Respublikasının qanunvericiliyi ilə müəyyən edilmiş digər hadisələrdə, o cümlədən atəşkəs dövründə, döyüş şəraitində olan hərbi hissələrdə və ya daxili işlər, dövlət təhlükəsizliyi və xarici kəşfiyyat orqanlarında, habelə Azərbaycan Respublikası Prezidentinin təhlükəsizlik xidmətində, xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətində, strateji obyektlərin mühafizəsi dövlət agentliyində, döyüş tapşırığının və ya döyüş təminatı ilə bağlı tapşırıqların yerinə yetirilməsi üzrə xidməti vəzifəsinin icrası zamanı həlak olmuş, itkin düşmüş və məhkəmənin qərarına əsasən ölmüş hesab edilən şəxslər. 1-2-7 Azərbaycan Respublikasının dövlət sərhədinin mühafizəsi üzrə xidməti vəzifələrin icrası zamanı həlak olmuş və itkin düşmüş hərbi qulluqçular. Dostlar, hörmətli Zamin Qarayev, siz hüquqşünas kimi ola bilməlisiniz. Qanunun, Nazirlər Kabinetinin qərarının sizə bu dəqiqə oxuduğum 1.2.6 maddəsində yazılıb. Polislər də, nə bilim, prezidentin təhlükəsizlik xidməti ilə əməkdaşları da o zaman şəhid hesab edilə bilərlər ki, onlar döyüş tapşırığı özdə nə məqsədindən Azərbaycan Respublikasının azadlığı, suverenliyi və ərazi bütövlüyü ilə əlaqədar olan döyüş tapşırığı və döyüş təminatı ilə bağlı tapşırığı yerinə yetirsin. Ona görə də gedib dinc adamlara evinə qanunsuz soxulan, orada da öldürülən polislər şəhidliyi düşmür. Bunu bildiniz yoxsa bu qanunu? Siz o hansı qənaət, o hardan o qənaətə gəlmişsiniz ki, dinc adamların evinə soxulmuşdu həmin polis əməkdaşları? Hörmətli Qurban müəllim. Siz sizə bilirsiniz ki, Bakı mərkəzində Azərbaycanın ərazi bütövlüyü qorunur. Yox, mən ərazi bütövlüyü ilə bağlı demədim. Siz qayıtdınız, mən ifadə elədiniz ki, mən bildim, onu anladım. Sadəcə olaraq, o digər sözünüz var ki, bununla bağlı mən sizin xatirinizdə, seyfinizdə də qoşulmuşdum. O sualı da mən sizə verəndə ki, siz haradan o qənaətə gəlmişsiniz, həmin o 3 nəfər polis əməkdaşların, vəfat etmiş şəxslərin... Bu növdə gələrik, Zamin bəy. Validə xanım, yola salaq. Mən o mövzu ilə bağlı qoşulmuşdum. Validə xanım, buyurun. Bəli, Qurban bəy, dedim yəni ki, mən... Müzakirəmiz bizim qutardısa, mən efirdən çıxa bilərəmsə, gecəniz xeyirə qalsın. Deməli, bizim sizlə bağlı müzakirəmiz o yerdə qaldı ki, əziz vətənlər, sizə burada mənim təqdim etdiyim Müdafiə Nazirliyinin özünün hərbistə komandirlərinin, uyğun idarələrinin, rəhbərlərinin imzaladığı sənətlərdə valide ananın oğlu Elçin Quliyevin şəhid olduğu özləri etiraf edirlər. Ya, rəsmi sənətlərin sübut olunur. Və sonra sual yaranır. Bu məhkəmə nəyə lazımdır? Deməli, Tərtər Hərbi Komissarlığı əlində kifayət qədər sənət və sübut əsaslar ola-ola valide ananın oğluna
şəhidli statusu vermədi. Niyə? Çünki bu ölkədə məmurlar yuxarıdan tapşırıq almadıqca öz vəzifələrinin funksiyalarını icra eləməkdən qorxurlar ki, birdən nəsə addım ataram, yuxarıdakı xoşuna gəlməz. Çağırırlar ya rüşvət istəyərlər, ya bunu mənə qarşı istifadə edirlər və s. Ona görə də yo kişinin oğlu, o tərtədə oturan o yaramaz, imtina elədi ki, mən vermiyorum, get məhkəmə qərar versin. Sonra, məhkəmə də neynir hakim? Hakim baxır, görür ki, a ki, ortada olan sənətdə kifayətdir. Bunu vermirlərsə, demək nəsə burada var. Killə yoxdur, ləyəqətləri yoxdur. Şəxsiyyətləri yoxdur Azərbaycanda, şəxsiyyət problemi var. Adam oturub vəzifədə, şəxsiyyət yoxdur ki, vəzifənin verdiyi səlahiyyətdən istifadə eləsin. Hakim narahat olur. Başlayır uzatmağa işi. Ta o vaxta qədər uzadır ki, bir araşasın ki, yox, bu döyüş təminatı tapşırığını icra etmək olmayıbdır. Bəs bugünə qədər verilən araşlar, faktlar, hüquq sənədlər, prokurorluğun apardığı iş, Qasım Məmmədovun özün imzaladığı sənəd, bəs bunlar nədir belə? Qasım Məmmədovun apardığı cinayət işinə sübut olunub ki, dostlar, bütün dünya bilir artıq bunu. İstər validan anı oğlu Elçin Quliyev, istərsə də tərtər hadisələrində öldürülənlər, hamısı döyüş təminatının tapşırığı icrası zamanı işgəncəni öldürülüblər. Sübut ortadadır. Hakim görür neyinir? Hakim bir yaramaz adam tapırlar hərbistə. O adı nədir o Vayda xanım o hərbistə komandirinin təzə arayış verən? Arayış verən İdris Məhərrəm olur deyəsən. Bir cədəkə baxın qurban bəy, səhv eləməyin. Siz çox xahiş edirəm, təcili vəsadət yazarsınız məhkəməyə, vəkilinizdən danışın. Həmin o İdris Məhərrəmov. Həmin o İdris Məhərrəmovun məhkəmədə dindirilməsi ilə bağlı vəsadət qaldırın, dəvət eləyin məhkəməyə. Dediyimiz bu sualları ona verərsiniz ki, bu sənəddə bu yazılıb, bu sənəddə bu yazılıb. Sən kimsən? Onda da görür, mənim oğlum orada hansı xidmət eləyirdi? Müdafiə Nazir deyir ki, mənim oğlum döyüş təminat tapşırığının maddi texniki təminat növündə xidmət eləyirdi. Sən düz deyirsən, bu müdafiə naziri düz deyir. Sən yalan deyirsən, bu yalan deyir. Bu sualları verə-verə narahat olmayın və elə məhkəmənin gedişindəcə iddianızı genişləndirirsiniz. Verilən o araş var ha. Araşın qanunsuz hesab edilməsi və qanuna uyğun araşın verilməsi vəzifəsinin hərbistə komandir üzərində qoyulması vəzifəsinin tələb edilsin məhkəmədən, məhkəmənin canı çıxmalıdır, o qərarı qəbul eləməlidir. Qoymalıdır hakimin, hərbistə komandirinin boynuna ki, sənə çobana eşşək, get, qanunu yaxşı-yaxşı oxu, qanuna uyğun da araş ver. Oldu mu? Bəli, Qurban bəy, mən dedim onu, bəyək tək bir təkrarçılıq olmasın, o 8-ci bəndə dedikləri cümlə nə idi, onu deyim və biz verdik. 8-ci bəndə ki, bunlar Qasım Məmmədovdakı dedi ki, orada 8-ci bənddə ölüm səbəbi məlum deyil. Amma siz də oxudunuz, ölüm səbəbi, neçə dənə araşda yazır ki, ölüm səbəbi xidməti və sizin icrası ilə bağlıdır. Bu da var. Ondan sonra yaz burada deyir ki, hansı hərbi hissədə məlumat yoxdur. Hansı hərbi hissədə xidmətli məlumat yoxdur. İndi bunun bütün hamısı bunlar 8-ci bənddən tutmuşdur. Onun da sənədləri var əlimizdə. Qalıb indi məhkəməni kesitmir Qurban bəy. Məhkəməni keçirdib, qərarı verəndən sonra biz onu verərik. Apellyasiya və yaxud da ki, plenuma və ondan sonra da aldığımız cavabı verərlər, verərlər. Verməz apararı. Yox, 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 elə deyil. Valide xanım, dediniz bu arayış var ha. Bu arayışı məhkəmə təqdim eləyibliyi hərbistə komandiri. Elektron poçtdan götürmüşəm, Qurban bəy. Ora təqdim eləyib məhkəməyə. Emin axında olun. Bak, yaxşı. Siz növbəti məhkəməyə qədər elektron poçtdan götürüz bu arayış var ha. Bu arayışın qanunsuz olduğu, reallıqları əks etdirmədiyi, Qasım Məmmədovun apardığı cinayət üçün əlihini olduğunu, özündən əvvəlki arayışlarla təksib edildiyini əsaslanaraq həmin arayışın qanunsuz elan edilməsi məhkəmə tərəfindən və hərbistə komandir üzərinə qanuna uyğun arayışın verilməsi vəzifəsinin qoyulması tələbin əlavə eləsi iddianıza. Aydın oldu mu? Aydın oldu Qurban bəy. Allah köməkiniz olsun. Biz əlimizdə olan bütün araşlarda içərisində qoymaq şərti ilə dediyiniz o ərzəni yazıb göndərərik. Hakim onu əlavə eləyir o işin içində və onu çağırıb. Onsuz da sabah məhkəmə yenə təxirə düşüb Qurban bəy.
Təxirə salıblar. Yaxşı, yaxşı. Siz təzirə vaxt var da, deməli yazın. Mən dediyim kimi iddianızı əlavə ilə artırın ki, sabah apelyasiya məhkəməyə verəndə biləsiniz ki, söhbət nədən gedir. Nəsə, bu vədə ətrafınız danışaq sonra. Oldu. Oldu bu vəsəl. Çox sağ olun. Gecəniz xeyirə qalsın. Səbirli ol. Möhkəm ol. İnşallah yerin təpədə. Darıqla. İnşallah. Oldu. Sağ olun. Ruslan bəy, buyur. Nəsə demək istəyirsən? Salam əleyküm. Axşamınız xeyir olsun. Ruslan bəy, Azərfiyyədim ailəsini salamlayıram. Efi iştirakçılarını salamlayıram. O İdris Məhərrəmov haqqında demək istəyirəm. 2017-ci ildə Tərtər hadisələrində olan bütün əsgərləri o İdris Məhərrəmov hərbi hissə komandiri olub müşbidə. Bütün əsgərləri hamısını onun tabiçiliyinə göndərmişdilər. Deməli, bir də ki, orada o döyüş tapşırığından söhbət edir. 2017-ci ilin mayının 7-si, 6-sı, 7-sinə keçən gecə mən Polat Həşimovun adına olan postu olmuşam. O postdan mənə düşürdüblər, çıxardıblar Səxavət adlanan posta, bağlı bir postdan. O postda baskın olub. O baskının həmən gecəsi baskın olub, o həmən gecənin səhərsi günü mən postumdan tutulmuşam. Əgər bəs həmən gecəsi mən orada düşmən tərəfindən vırılsaydım, mənim əsgərlərim ölsəydi, bu döyüş tapşırığının icrası deyildimi? Oradan mən aparılmışam. Yəni biz döyüş tapşırığını icra elədiyimiz yerdən biz aparılmışam. Yəni mən o demək istəyirəm ki, yəni beləncə şərəfsizlik eləmirəm. Şimdi o İdris Məhrəm o. Siz hamımız olsa bir çətənin qulusu. Biz bütün qardaşlarımızın şəhidliyini istəyirik. Bizə də maddi mənəvi ziyan ödənilməlidir. Bunu siz eləmişsiniz. Bu dövlət olaraq olunur. Bu generallar dövləti təmsil edirlər. Bu generallar da bizə cavab verməlidir. Xalqa cavab verməlidir. Onsa dövlət onlardan nəyisə tələb eləmir. Bizim dövlətimiz yoxdur. Bizim dövlətimiz olsaydı, bunlar bu xalqın başında beləcə at oynada bilməzdilər. Bu boyda insanlar əlimizdə hüquqi sənədlər var, sübutlar var, onunla belə şəhidliyi vermirsən. Qurban bəy, efirdəyəm, mən valide ananı gördüm efirdə, əsəbləşdim ona görə, o arayışa görə mən qoşuldum efirə. Səsiz gəlmədi Qurban bəy, səs. Səs yoxdur Qurban bəy, sizin səsiniz gəlmədi. Ha, Vahidə xanım, üzr istəyirəm. Mən Vahidə xanım deyirəm, yola salaq. Vahidə xanım sözü yoxsa. Sonra biz davam edək, olar mı? Bəli, Qurban bəy, onu da deyim ki, bəyat bir ayrı hərbistən soruşdum. Həmin bu İdris Məhərrəmov var, ha. Elə Ruslan dediyi kimi, deməli uşaq oradan götürəndən sonra bunun tabiçiliyinə verilibdir. Bunun tabiçiliyində öldüyü üçün də görün kimə tapşırıblar ki, bizə bir arayış verir. Canım çıxsın arayış verir. Bu da götürüb şəhidlik verilməsin deyə. Belə bir arayış göndəribdi. Bir çətən üzvüdür. Hamısı bu qətliamda bu faciədə iştirak eləmiş komandirlərdir. Başa düşmədim. Bu indiki bir imzalayan adam o 17-ci ildə o proseslərdə iştirak eləyir? Bəli, bəli, bəli. Bu uşaqların hamısı oradan çıxarılanda indi dedi, qoy Ruslan desin yenə. Bəy, Müşfi Abad qətəbəsində yerləşən en salih hərbi hissəmiz var. Buranın hərbi hissə komandiri olur. Oradan 5 qamaz əskər, 5 qamaz əskər. Hamısı bu hərbi hissəyə gəlib, onun tabiçiliyinə gəlib. Hardan gəlib onun tabiçiliyinə? İşgəncə yerindən gələn əskərlərin hamısını onun tabiçiliyinə vermişdilər. Ay, sağ ol. Dostlar, baxın, indi bəlkə də Rüstəm bəyənə bəy yadından çıxıb, o vaxtı biz bu şeyləri müzakirə edəndə, deməli, sən demək bilib qayda qoyublar o vaxtı. Etiraf kim eləyirmişsə, belə bir orada şahiyə buraxdılar ki, bu işgəncədən xilas olmaq istəyirsinizsə, etiraf eləyənləri Bakıya göndərəcəyik. O adına kimlərisə göyə o qədər dəhşəli işgəncə olub ki, orada bir çox əskərlər oradan canlarını qutarmaq üçün eləmədiyi şey. Zamin qarəy, baxa, Azərbaycan əskərini məcbur eləyiblər ki, İlham Əliyev məcbur eləyibi, İlham Əliyevin generalları ki, siz deyin, biz erməni seksual xidmət göstərmişik, ay Zamin bəy. Və bunları göndəriblər, həmin adı səkilən komandirin sərəncamını Bakıya. Sən də tərifliyizlə İlham Əliyevi. Qurban müəllim, hər bir şey niyə dövlət rəhbərinin ayağına bağlayırsınız? Gələcək ona, tələsmə, gələcək ona. Həmən gecəsi mən post başçısı olduğum vaxtda baskın vaxtı, mən saat 12-yə qədər olan parolu bilirdim, 12-dən sonra olan parolu bilmirdim. Niyə bilmirdim?
mənim rabitəm işləmirdi. Rabitəni kəsmişdilər. Mən posta baskın komandası veriləndə mən qaçdım kəşfiyyat postundan tabura məlumat ötürməyə. Tabura məlumat ötürəndə kəşfiyyat postundan, hətta mən kəşfiyyat postuna Salayev Qəmbər var idi, hal-hazırda qazıdır, məni posta buraxmırdı. Parol verdi, parolu bilmədim. Üzümü işıqlandırdıqdan sonra məni tanıdı, məni posta buraxdı. Mən posta tabura məlumat ötürdüm. Taburda rabitədə olan əsgər Mustafayev Niyaməddin olur. Mustafayev Niyaməddinə dedim ki, bəs filan post, Səxavət adlanan posta baskındır, mənə dəstək gəlsin, məlumatlı olur. Əsgərin mənə məlumatı bu oldu ki, Səxavət postu bağlanıb, oran dansenlərini qəbul eləmirik. Mən də dedim ki, bu mənim ifadəmdə də var, Qasım Məmmədova da danışmışam. Bəs dedim ki, burada dansenlər qəbul olunmursa, niyə görə mən bu posta çıxartmışam? Bizi qırmağa çıxartmışız bura. Oradan da rast xidmət rəisi, 157-nin rast xidmət rəisi rabitə xəttində qulaq asırdı. Əsgərə qışqırdı ki, alçaq sən kimsən dansenini qəbul eləmirsən. Yəni demək, mən bunu niyə görə dedim? Həmən əsgəri də, həmən əsgəri də Məhərrəm Əliyevin tabiçiliyinə vermişdilər. Məhərrəm Əliyev dedim, mən İdris Məhərrəmovun tabiçiliyinə vermişdilər. Aydındır. Yəni bunlar aslında hamısı bir səfərin adamlarıdır. Bunlar ümumiyyətlə bu bizim Müdafiə Nazirliyinin 80-90% hamısı tərtər cinayətinə bulaşmış adamlardır. Hamısı şantaj olunmuş adamlardır. Hamısı bir ələ işləyirlər, hamısı Nəcməddinin eşşəkləridir. Yəni bir sözlə yenə də tərtər hadisələr davam eləyir. Ona görə davam eləyir ki, əgər davam eləməsəydi, valide ananın bugünkü gün sorğusuna düzgün formada cavab verirlər. Aydın oldu ki, həmin o hərbi hissə komandiri də o cinayətkarlardan biridir. Onun o verdiyi arayışın heç bir hüquqi əhəmiyyəti yoxdur. Məhkəmənin vəzifəsi bu arayışın qanuna uyğunluğunu araşdırmaqdır. Orada kifayət qədər sübutlar var ki, Elçin Quliyev döyüş təminatı tapşırığının maddi texniki təminat növündə xidmət edərkən dünyası dəyişib, onu işləyəndən öldürdülər, fərqlənməz onu. Niyə dəyişib, ben deyirəm, ölümün səbəbinin bura heç bir aidiyyatı yoxdur. İnşallah haqq yerini tapacaqdır. Geç tezi var. Bu həyatsızlıqlar müəyyən yerə qədərdir, darıxmayın. Valide xanım, siz çox sağlamayın. Sözü var mı? Yox, sağ olun, gecəniz xeyirə qalsın. Təşəkkürlər, təşəkkürlər, sağ olun.